Ağdaşda ana qeysəriyyə əməliyyatından sonra ölüb. Hadisə rayon mərkəzi xəstəxanasında baş verib. Təbibdən verilən məlumata görə rayonun Habıdlı kənd sakini 33 yaşlı Nümbar Mərdanova 43-44 həftəlik hamiləlik, uşaqlığın cırılma təhlükəsi, ölü döl, intoksikasiya, kəskin qan itirmə diaqnozları qoyularaq ginekologiya və doğum şöbəsinə yerləşdirilib. O qeysəriyyə kəsiyi əməliyyatı ilə doğuşdan azad edilərək reanimasiya şöbəsinə yerləşdirilib. Aparılmış reanimasyon tədbirlərə baxmayaraq zahı qadın bu gün dünyasını dəyişib. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. 3 gün panisədə yatdı. Yəni 3 gün bundan qabaq səhər tezəndən diri biraz özümü narahat hissedirəm. Zəng elədi, skor gəldi, bundan qapıdan apardı skoru. Yəni zəng eləyən kimi də gəldi ha. Uşağına bətində rəhmətə gedib. Uşağı götürdülər, sonra anasını da yerləşdirdilər yarmasiyaya. 3 gün orada qaldı. Bugündən 4-cü günü. 3 gündə ki, həkimlər əlindən gələni elədi.